Rusiya sülh məramları 23 müşahidə postunda atəşin dayandırılması rejiminə riayət edilməsinə nəzarət və monitoringi gecə-gündüz həyata keçirir. Bütün təmas xətti boyunca atəşin dayandırılması rejiminə riayət edilir. Assabah.com reporta istinadla xəbər verir ki, bu barədə Rusiya Federasiyasının Müdafiə Nazirliyi bildirib. Qeyd edilir ki, 2020-ci ilin 23 noyabrından Dağlıq Qarabağda Rusiyanın Müdafiə Nazirliyinin Beynəlxalq Mina Əleyhinə Mərkəzinin mütəxəssisləri tərəfindən 479,2 hektar ərazi, 182,8 kilometr yol, 710 tikili, həmçinin 22 ictimai əhəmiyyətli obyekt partlamamış döyüş sursatlarından təmizlənib. 23087 partlayış təhlükəsi olan predmet aşkar olunaraq zərərsizləşdirilib. Bu müddət ərzində qaynar xəttdə Dağlıq Qarabağ müharibəsində İtkin düşənlərlə bağlı 574 müraciət daxil olub. Bütün müraciətlər barışıq üzrə mərkəzin axtarış qruplarına göndərilib. Rusiya sülh məramlı kontingentinin zavabdehlik daşıdığı zonada baş verə biləcək hadisələrin qarşısını almaq üçün səyləri əlaqələndirmək məqsədi ilə Azərbaycan və Ermənistan silahlı qüvvələrinin baş qərargahları ilə davamlı qarşılıqlı əlaqə saxlanılır.